Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Afganistan'da 5.3 magnitudalı zəlzələ qeydə alınıb. Oxu24.com haber verir ki, bu barədə Avropa Aralıq Dənizi Seismoloji Mərkəzi məlumat yayıb. Yeraltı təkanların episentri 161.000 nəfərdən çox əhalisi olan Kunduz şəhərindən 99 kilometr şərqdə yerləşib. Dağıntı və təlafət barədə məlumat verilməyib.